cadı var insanın paltarı ilə edilir, cadı var insanın tükü ilə, qanı ilə, hər cür cadılar var. O deməkdir ki, elə cin də var orada, şeytan da var orada. Falçılar cinlərlə, şeytanlarla yəni əlaqə qura bilirlər, bəli. Xoş gəlmisiniz, Məlahət xanım. Salam, xoş gördük. Cadı, hər cür cadı var. Cadı yəni insanlara mənfi təsir olunan bir şeydir ki, yəni insanları yıxıcı dərəcədə, yəni baxır o cadı nə mənada olunub. Amma cadı həqiqətən də var, yəni bu sınanıb da, görünüb də, yəni həqiqətən də cadı var. Hər bir növdə cadular var. Cadı var insanın əksi ilə görülür, cadı var insanın paltarı ilə edilir, cadı var insanın tükü ilə, qanı ilə, hər cür cadular var. O biraz insanlara bəlir, elə o cadının elə sözü elə o deməkdir ki, elə cin də var orada, şeytan da var orada. Yəni o caduya aid olan bir sözlərdir. Cadı edilmiş insanın əlamətləri, insan var ki, məsələn, bəzən insan var ki, şeytan daxil olur daxilidən, özünə apara bilmir, qışqırır, heyvan səsləri çıxardır. Bəzən insanın gözü bərəlir, evdə yola getmir. Baxır, hansı üslubda olunub ona cadı? Yəni, hansı mənada? Ailə dağıtmağa mı? Müflis olmağa mı? Var, bir də görürsən ki, illərdir bir iş sahibi olan bir kişi elə bir müflüzləşir, yəni onu yoxsul günə qoymaq üçün əməllər eləyirlər, olur bu. O da nə ilə bağlıdır? Yəni o insan olur ki, varlanır, imkanlanır, sonra gedir kənarda bir arvad alır, ya məsələn gündə bir arvad dəyişir, məcbur da onun yoldaşı buna bu şeyləri etsin, ya da kənarda olan bir qadın bunu bu vəziyyətə qoysun. Var, yəni üslubları, onların çox növləri var. Cadımı. Bilirsiniz necədir? O mənim sirrimdir. Onun öz mütəxəssisləri var. O cadını əməli təmizləmək üçün öz mütəxəssisləri var. Bəzən elə var ki, insanlar özü dualarla, yəni gücü çatmır, eləyə bilmir. Hər bir sahənin, hər bir sahənin öz mütəxəssisi var. Yəni o əməli də təmizləməyin bir mütəxəssisləri var. İnsan cadını anlaya bilir, bəli. Adicə biz bir belə bir yəni müqayisə eləyə, adicə bir xəstələnirik, qrip oluruq, deyirik qrip olduq. Yəni bu cadı olanda da insan özü hiss eləyir ki, bəli, məndə cadı var, onu hiss eləyir. Çox insanlar ona bəlli olur, yəni haldan düşür, yuxuluq basır, o nəzər də ola bilir. Amma aşırı davamlı problemlər yaşayırsa bu insan, bu günləri bir problemi yaşadı, sabah birini yaşadı, ardıcıl gedərsə demək bu artıq ona olunmuş əməllər təsiridir. Əgər bu ailədə mehribançılıq varsa, onu davam elətdirmək lazımdır. Nəyə lazımdır ki, çirkaplara əl atıb, bəlkə heç o insana o düşmədi, mehriban olan ailəsini yenidən, yəni ki, dağıda bilər. Bəli, var. Çox yoldaşı gəzən, əri gəzən xanımlar güclü olmalıdırlar ümumiyyətlə. Bacarmalıdır, mübarizə aparmalıdır. Bəzən xanımlarımız var ki, pes edir, ayrılır, boşanmaya gedir. Amma mənə müraciət edən bir insanlarda mən həmişə məsləhət edirəm ki, qadın həmişə mübarizə aparmalıdır. Hər bir yola əl atmalıdır, yoldaşını qazanmalıdır. Evinə, balalarına qaytarmalıdır. Mən bu qadınlara güclü bir qadın kimi baxıram və heç vaxtı geri dönmək lazım deyil. Çünki öz uşaqlarının ağzının çörəyi olan bu kişidən niyə görə üz döndərməlidir? Niyə görə ailəsini dağıdan insanın yanında aciz olmalıdır? O qadından güclü olmalıdır və onu qazanmalıdır. Mən belə baxıram. Yenə də demək istəyirəm ki, insan heç vaxtı ruhdan düşməməlidir. Mübarizə aparmalıdır. Ruh düşkünlüyü insanlarda yaranmasın. Əgər qapı bağlıdırsa, bunu ayırd eləmək lazımdır. Bəlkə heç qapı bağlı deyil. İnsan özü özünü də ruhdan salır.
Bəzən insanlar var, negatif hisli insanlar ki, yəni mənim qapım bağlıdır, bəxtim bağlıdır, amma o ruhən özünü pis düşürür, yəni pis salır. O başqa bir tərəfdən düşünməliyik ki, insan gərək aktiv olmalıdır, biraz negativləri özündən uzaq eləməlidir. Qapı bağlı, onu fikrinə saldıqca o daha da bağlanır. Biraz bu şeylərə mən düzgün baxmıram. Qapın bağlı olmağını insan özü özündə düşünür ki, bağlıdır. Amma yaxşı bir tərəfindən düşünmək lazımdır ki, qapı bağlı deyil, bəlkə mənim özüm deyə-deyə bunu bağlayıram. Var, ağ qüvvələrlə, qara qüvvələrlə məşğul olan insanlar var. Ağ qüvvələr xoşluq, yəni ailədə barışıqlıq, ailəyə əminamallıq gətirən, sülh gətirən, mehribancılıq gətirən bir işlər görür. Amma qara qüvvələr hansı ki dağıdır, sındırır, məhv edir, şeytani yollarla məşğul olan bir insanlar da var. Ekstrasenslər qura bilmir, amma falçılar cinlərlə, şeytanlarla yəni əlaqə qura bilirlər, bəli. Fərqi odur ki, ekstrasens, ekstra hisslər, onun hissləri olur, duyğuları olur. İyi duyması, eşitməsi, görməsi, bunlarda, o ekstrasenslərdə bunlar çox güclüdür. Amma falçı elədir ki, falçı lənətlənmiş sözlər işlədir. Düyünlər vurur, qıfıllar bağlayır, yəni lənətdə gəlmiş yəni sözlər istifadə edirlər. Yəni falçı bu deməkdir, qara bir qüvvələr. Bax, belə deməklər bu insanları məhv eləyir. Belə deməklər insanları düşürdür ruhdan. Belə heç vaxtı demək lazım deyil. Yəni, onsuz da bu çıxan deyir ki, bəzi bugün külək olacaq, bugün dağılacaq, bugün filan yer, nə bilim, nə olacaq. Allahın işinə qarışmaq günahdır. Doğrudan da günahdır. Bugün dağılacaq, bugün dünya dağılacaq, bugünləri Bakıda külək. Bakının özünün sözü fars dilində, mənası külək deməkdir. Hamı bilir ki, yəni, Bakı küləklər şəhəridir. Bu günləri ay külək vuracaq, 3 gün dağıdı. Sonra da çıxıb deyirlər, mən demişdim, bu külək olacaq. Yəni, belə şeylə məşhurlaşmaq lazım deyil. Allahın işinə qarışmaq günahdır. Çox şeyi bilən insan, bəli, mən də insan girəndə içəri deyirəm ki, bunun halı nədir? Mən ona deyə bilmərəm ki, sən bu günləri öləcəksən, sən bu gün xəstəsən, filan. Deyirəm, yaxşı bir yolla. Mehriban bir yolla, yəni səmimi bir yolla insana başa salmaq lazımdır ki, sən xəstəsən. Onu dibindən vurmaq lazımdır, bu insanları məhv etmək lazımdır. Uçuruma aparır bu insanları. Negativlər əmələ gəlir bu insanlarda ki, bugün o olacaq, dağılacaq. Biraz xoş bir şeylər danışmaq lazımdır. O Titanic filminə baxmışsınız, qoca kişi, qoca arvad su basır. Axırda necə olur, xoş bir məramla qucaqlayır arvadını və suya qərq olurlar. Yəni, ölümü belə xoş düşünmək lazımdır. Hər bir şeyi xoş düşünmək lazımdır. Bir də ki, Allahın işinə qarışmaq günahdır, əstağfurullah. Allah özü bilər. Bugün külək eləyər, sabah tifan eləyər, özü bilər. Yəni, belə şeylərə mən düz baxmıram. Bəli, ekstrasens insanları düzgün yola da çevirməlidir. Yəni, mənim düşündüyümcə belədir. Mən belə, yəni ki, istiqaməti seçmişəm özüm üçün. Mən insanda pis bir şeyləri görəndə də ona bir, yəni deyə bilmirəm, xoş bir yolla. O insan mənim yanımdan gülə-gülə gedir, ağlaya-ağlaya gəlibsə. Yəni, onu daha da pisləşdirib, pis hallara salmaq lazım deyil. Əgər onun bir yanı ağrıyırsa, bir yanı xəstədirsə, əgər biz onu ekstrasens görürüksə, biz deyə bilmərik ki, sənin sabah başı hansısa bir ağrı. Yəni, get müayinə ol, get müalicə ol, get özünü həkimə göstər. Belə bir yollarla yaxşı olacaq, həyat gözəldir, yaşamaq gözəldir. İnsanlarda bu təəssürat, əhval ruhuya qaldırmaq lazımdır. Yəni, o deyir ki, sənə cadu eləyiblər, sən öləcəksən, ya sən belə şeyləri deyib insanları əhvaldan, ruhdan, yəni bunun özü də bir günahdır. Azərbaycanda çox insanlar özünə ekstrasens adı verib. Baxıram, onlar gənc nəsillərdir. Gənc nəsillərdir, iş yox, güc yox, tapa bilmirlər, nə eləməlidirlər, özlərinə ekstrasens deməlidirlər. Amma mənim yaş fərqimlə, dünya görüşümlə heç bir kəs məndən uyğunlaşa bilməz. Mən özümü mənəm demirəm yenə də, amma onu demək istəyirəm ki, mən qədər bilə bilməzlər.
heç bir kəs mən qədər ekstaz senslər içərisində, mən qədər bilə bilməzlər. Yəni, bir az da məndə bəlkə eşitmişsin deyə kimi hansısa bir verilişdə, hansısa bir müsahibələrimdə demişəm ki, yəni dünya dağılacaq, aləm dağılacaq, belə bir şeylər eləmək olmaz. Belə bir şeylərin özü bir növ günahdır. Hər bir şeyin xoş tərəfini düşünmək lazımdır. Hər bir şeyin. Ona görə də insanlarda xoş negativ yaratmaq lazımdır. Bədbinliyə çağırmayın, xahiş eləyirəm. Bu insanları yıxmayın, bədbinliyə çağırmayın. Qoyun insanlar ruh düşkünlüyü yaranmasın. Qoyun insanlar xoş əlfal ruhiyə ilə yaşasınlar. Son olaraq bunu deyirəm. Kim məni sevir, mən də onları sevirəm. Məni sevməyənləri heç mənə maraqlı deyil, kommentləri mənə maraqlı deyil. Onsuz da mənim sevənlərim çoxdur. Yenə də onlarla görüşmək üzrə sağollaşıram sizlə.